Sürekli bizi izliyor. Böyle konuşuyormuşum gibi. Gülü. Geçin sen Gülü. Bile de Gülüm'e getirmiş emeği. Bugün Səliyyənimizin fəxri, hər zaman gurur duyduğumuz oğullarımızdan şəhidimiz Mayor Əhmədov Vidadinin balalarla görüşə, xanımı Zəhra xanımla görüşə gəldi. Şəhidimizin qızı deyir, atam həmişə yayda, həmişə məndən su istəyərdi, tez-tez deyir, su istəyərdi. Deyir, bu yay gözüm axtarırdı, hey axtarırdı ki, bir nəfər kimsə məndən su istəsin. Biz də əlimizdən gələnin arıc mərkəzi olaraq nə lazımdırsa eləyəcəyik. Balalarımın üzü gülsün, həmişə bu evə şad yanalıqda onların qapısını açmaq nəsibimiz olsun. Salyanımız, taksiyamız var idi və bir məktub gəlmişdi mənə. Salyanımda təbii ki, şəhid verənlər rayonlar içərisində Salyan ilk onluqlardaydı. Yəni, həqiqətən çox şəhidimiz var idi və onun adına olan küçəsi, biraz bağışlayın, həyəcanlıyam bəlkə də, şəhidimizin adından küçədə verilib və onun həmin elə küçədə yerləşir evləri. Getdi, ziyarət elədi. Anası çox ziyalı bir müəllimə xanımdır, Zəhra xanım. Hər iki uşağa psixoloji dəstəklə bağlı müraciət eləmişdi ki, atası özü ölümündən sonra, şəhid olandan sonra uşaqlar özünə gələnmir. Balaca uşaq ümumiyyətlə qapanıqdır, görə bilirdiniz. Divanda oturdu, gələndən heç kimdən kontakta girmir, tam qapanıb özünə. Çünki balaca biraz atasına çox düşkün idi. Balaca atası 40 yaşında dünyaya gəlib və çox ağır keçirdirdi. Böyük qızı da eynən, sadəcə o böyüdü deyən bu dönəmdən bacardıqca çıxmağa çalışır. Çox gözəl ailə idilər. İnşallah ki, Salyan filialımızda elə müalicələrinə başlayacaq. Qızımızın həm diqqəti də yayınıqdır, gərginlikləri çoxdur, böyüyün. O qədər anlar var idi ki, orada yaşadığımız duyğu yüklü, o qədər gözəl anası var idi ki, inşallah ki, nə lazımdır həll eləyəcəyik. Bir, iki aydan sonra düşünürəm ki, ən gözəl bayram hədiyəsi elə onlar oldu ki, onların ziyarəti. Çünki ana çox həssasdır, balaların üstündə çox əsir. Allah köməklər olsun, Allah şəhidimizə rəhmət eləsin. Buyurun, siz hardan gəlmişsiniz? Çox sağ olsunlar, etimad elədilər. Siz də şəhid.